Əzizlər, bu günləmə bir daha qəşəh çalışınə xidmətizdir. Umidvaram ki, baxıb ləzzət aparasız. Xanımdan ən çox işlətdiyi vəsail nə mənədir? Ləvazimə arayışıdır. Əgər mən ola bilməsəm? Başı sua soxulacaq. Əgər bilsə, cəriməsi yoxdur. Bismillah, Allah sənə tərəf. Canımda özümü, hər zadımı sənə tərəf. Mütməyənsən ki, başarırsan. Olur, ben axiriyəm, mən ləvazimə arayışıyım. Allahıyam mən. Bilirəm. Xodayışam. Bu nə mənədir? Bu mənək qarşıdır. Bu mürəngidir. Ramın bir nəvə nədir? Bilmirəm. Rəhdir da, həqiqətdən var. Highlighter, highlighter. Get sua, get sua. Mən nə bilim, nə mənə lighter. Bu nəvə nədir? O əliz kerimdir. Fişarələrdə. Basmalardan da əliz kerimi. Kerim pudrudur, kerim pudr. Mat, zaten. Değil, bilirim, o değil. Bilirdim, ah, vaxt verir, ah. Bilmirsən da, bilirsən, tez deyəsən. Ha, o çök gəldi, bıraşdı, bıraşdı. Neçə modeldir, çiçiyi də var, naziyi də var, uzun da, balacə, buralara zar tutmağa, buralara. O da bilirəm. Midatlı xətt şişmidir. Xətt şişmidir, o. Mayla qəşəhdir, golden rose da ala bilər. Matikdir, Məkkə matikdir. Konsiler, konsiler. Ama tih dozular. Bu ne manada? O da bilirim hara sürtenler var, bilirim göze sürt. Adım bilmiyorum, göze sürtendi. Cet, rimeldi, rimel. Tas o da göze sürtüle daha. Bu ne manada? Aa, o lahdi. Bu kırmızı lahdi. Bu lah cihler de var, narinciler de. Bu lah. Tint. Bu ne mənədir? Bilmirəm. Özüm geyim, özüm. Çet qalsın da. Ümid varam ki, bu çalışımızdan ləzzət aparmısınız? Mən ləzzət apardım, siz də ləzzət aparın. Siz də bu çalışı itir eləyin və bizə yolu deyin. Kəl demeyin, daha bilmədiniz da qarşı. Hətmən ki, istor eləyəcək gözəl çalışlarınızı. Mersi. Siz də sərinliyəsiniz.